Ben Ağdam rayonu Efendi Kent sakini Kuleyev oğlu Şıxanoğlu. Ben Azərbaycan Respublikası Prezidentinin İlham Əliyevlə xahiş edirəm ki, Ağdam rayonuna cəbhə bölgəsinə ardın yardımdan bu 3 az yaşlı övlətlərimdə mənim yararlansın. Mənim xahişim odur ki, Azərbaycan Respublikası Prezidentinin xahiş edirəm ki, Ağdam rayonuna cəbhə bölgəsinə ardın yardımdan mətbətlərinə çıxarın. Mən xahiş edirəm ki, bu işlə, bu yardımla ardınıza görə sizə çox təşəkkür edirəm. Bir də sizdən mənim xahişim odur ki, Ağdam rayonu cəbhə bölgəsinə ardın yardımı biz heç birimiz yararlana bilmirik. Bizim əlimizdə Daxili İşlər Nazirliyinin sənədləri var. Bax bu sənədlərlə biz icra hakimiyyətinə getmişik. İcra hakimiyyətində olmuşam dəfələrlə məni heç kim qəbul eləmir, sözümü eşitmirlər. Mən xahiş edirəm ki, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevdən bir xahiş edirəm, Azərbaycan vətəndaş kimi, Azərbaycan oğlu kimi, iki uşaq, üç uşaq Azərbaycan adını yaza bilsin. Cənab Prezidentimiz Ağdam rayonu Əfəndi kəndinə gözəl məktəb açıb, təhsil ocağı açıb, bu üç uşaq orada yaranır. Mən xahiş edirəm ki, bütün lazım olanlardan Cənab Prezidentimiz xahiş edirəm ki, Ağdam rayonu icra hakimiyyətinə tapşırıqlar verəsiniz. Heç olmasa bu uşaq Azərbaycan sözünü, ana sözünü yaza bilsinlər. Mənim xahişim budur. Bir də mənim xahişim odur ki, Ağdam rayonuna cəbhə bölgəsinə ayrılan yardım Fərdaca qoyulur, satılır. Hətta cəbhə bölgəsinə 6-7 kilometr aşağı məsafələrdə tikilir. Cəbhə bölgəsinə heç bir aidiyyəti yoxdur. Xahiş edirəm prezident aparatından, nazirlər kabinetindən, gəlsinlər bizi işıqlandırsınlar, Hacı Məmmədli kəndini çəksinlər, təmirə olan evləri, ehtiyacı olan evləri çəksinlər, Ağdam rayonu icra hakimiyyətini də göstərsinlər. Mən özüm başda olmalıyım, onları mən göstərərəm, mən dövlətimizə inanıram ki, bizim Ağdam rayonu Hacı Məmmədli kəndinə köməkdarlıq edəcək, biz də ona öz minnətdarlığımızı bildirəcəyik. Mənim burada xahişim odur ki, Ağdam rayonu cəbhə bölgəsində hətta yaşayan bizim kənd sakinləridir. Xahiş edirəm, Ağdam rayonu Əfəndi yox, Hacı Məmmədli kəndinə cənab prezidentimizə artıq dərəcədə xahiş edirəm ki, köməklik eləsin. Biz çox acınacaqlı halda vəziyyətdə yaşayırıq. Mənim yaşadığım ev budur. Baxa bilərsiniz, kimsənizə evidir, öz evində də başqa bir ev, öz vətənindən, elindən ayrı düşüb, gəl düzün ortasında nərcistə. Rayonun Əfəndi kənd sakini Quliyeva Yasəmən Eldar qızı. Mən Azərbaycan Respublikasının birinci xanımı Mehriban Əliyevadan xahiş edirəm ki, Ağdam rayonuna cənab prezidentimiz ayırdığı yardımla mənim üç övladlarım da cəbhə bölgəsinə ayırdığı yardımla mənim üç övladlarım da bəhrələnsin, təhsil ocaqlarına getsin. Və mən Mehriban Əliyevadan bir ana kimi xahiş edirəm ki, bizə kömək əlini uzatsın, köməkliyə eləsin.